Başlayasın mı? Herkese salam. Bugün bir neçə vaxtdan sonra aslında ilk dəfədir ki, məhz kamera qarşısına keçib sizinlə söhbət eləyəcəm, həmişə olduğu kimi və səmimi şəkildə. Əslində danışmağa bir neçə mövzu var idi. Amma mən fikirləşdim ki, bu mövzular üzərində hansı haqqında söhbət eləsəm, həqiqətən də daha çox rahat hiss eləyərik, daha çox anlaşılan hiss eləyərik, daha çox anlayan və bunun nəticəsində hərəkət eləyən hiss eləyərik. Ona görə məhz valideynlər, uşaqlar, amma əslində onların arasındakı münasibət mövzusunu seçdim ki, həqiqətən də bu mövzuda mənim sizə çatdırmaq istədiyim çox önəmli şeylər var. Bu videonun birinci hissəsini, daha doğrusu ilk haqqında danışmaq istədiyim təməl qanunu, əslində valideyn olaraq uşağı ilə problem yaşayan, uşağın dünyasını başa düşməyən, başa düşmək istəməyən, uşağın dünyasını hətta inkar eləyən və görməzlikdən gələn bir növ əslində uşaqla münasibətdə əməli başı çətinlik yaşayan valideynlər üçündür. Bu qanun əslində sizin bilməyiniz çox vacibdir. Amma əgər övlad olaraq bu videoya qulaq asırsanız və birinci təməl qanunu eşidəcəksənizsə, okey, bundan da çox şey öyrənəcəksən. Əgər sən valideyn olaraq uşağınla münasibətində çətinlik çəkirsənsə, birinci onu bilməlisən ki, bu təsadüf deyil. Uşaqlar həmişə, xüsusən birinci uşaqlar, amma ümumiyyətlə uşaqlar, həmişə valideynlərinin tərəfləri olaraq dünyaya gəlirlər. Hansı ki, sən normalda o tərəflərinlə necə münasibət qurmusan və yaxud da qurmamısan ki, sənin övladların məhz həmin tərəflərin insan halını almış forması olaraq sənin qarşına dayanırlar. Bunu əslində belə deyəndə biraz çətin görünə bilərsən ilk cəhətdən, ilk dəfə baxandan, amma məsələ çox sadədir. Məsələ odur ki, mən hansı tərəfən videomu izlə, əgər tərəf söhbətin ilk dəfə tərəf söhbətini eşitdim və bu nədir deyirsənsə, bu videonu saxla, onu izlə və sonra bura gəl. Amma əgər bu söhbəti bilmirsənsə, qısa olaraq özət keçmək istəyirəm. Bizim şur altımızda 200-dən çox tərəf var. Bu o deməkdir ki, hazırda mənə qulaq asan sən. Sənin içində 200-dən çox şəxsiyyət var. Və bu şəxsiyyətlərin hər birinin öz seçimləri, hissləri və yaxud da düşüncələri, yaşantıları, geyim tərzləri, yaşları və s. var və müxtəlif şeylər yaşayırlar nəticəsində. Bu tərəflər travmalar əsasında yaşanır, amma bu tərəflər haqqında çox da girmək istəmirəm söhbətə, həmin videoya baxmağa daha çox məsləhətdir təbii ki. Amma ümumi olaraq bunu bilməlisən ki, səndə bu cür şəxsiyyətlərin olmağı əslində şəxsiyyət pozunusu və yaxud da şəxsiyyət bölünməsi deyil, qətiyyən deyil. Təbii ki, dərəcəsinə baxır, amma deyil. Bunu əslində biləndən sonra, bu tərəflər mövzusunu biləndən sonra sənə uşağı anlamaq daha rahatdır. Xüsusən ilk uşağa bax. Çünki ən ağır karmanı, deyək ki, onlar daşıyırlar. Adətən insanların ilk uşaqları ilə münasibətləri yaxşı olmur. Bu da təsadüf deyil və kökü məhz bura dayanır ki, bax, sənin bu dəqiqə içində insan olaraq fərqi yoxdur sən, kimsən, hansı yaşdasan, hansı statusdasın, heç fərqi yoxdur. Sən hazırda kimsənsə, sənin içində 200-dən çox tərəf var və sənin psixoloji vəziyyətin heç uşaq olmadan nəyin əsasında olur? Sırf bu tərəflər özünü nə qədər yaxşı hiss eləyir və yaxud da tərəflər arasındakı münasibətlər necədir? Adətən tərəflər arasındakı münaqişədir, mübarizədir səni psixoloji cəhətdən yoran və tədirgin hissələtdirən. Adətən belə olur. Nəzərə alsaq ki, dünyadakı hər bir insan travmalıdır, fərqi yoxdur, kimliyinə nasıl olmayaraq, travması bir insan yoxdur. Travma aldığına görə illər ərzində tərəflərin olmağının da qaçınılmazdır, yəni bu təbii bir prosesdir. Sən əgər hər hansı bir tərəfindən necə əlaqə quracağını bilmirsənsə, sən hər hansı bir tərəfi bastırırsansa və yaxud da onu itəliyirsənsə və yaxud da onu görməzdən gəlirsənsə, bunu əslində çox uzada bilərəm. O tərəflər, sənin normalda öz içində bastırdığın tərəflər əslində sırf insan forması sənin qarşına çıxır və adətən bu ilk uşaqda çox güclü bir şəkildə olur. Yəni, ilk uşaq daha çox ağır tərəfindən, sənin ağır tərəfindən doğulur, nəinki digərləri. Burada pis və yaxşı hissələr yoxdur. Nə deməkdir? Məsələn, deyək ki, mənim adım Aynurdur və mənim öz mərkəzim yoxdur, mən özümü tapmaqda, ümumi rahatlığımı qurmaqda çətinlik çəkirəm, düzdür. Bu deməkdir ki, mən öz mərkəzimi tapa bilmirəm, bu deməkdir ki, mən ümumiyyətlə demək olar ki, xoşbəxt və huzurlu deyiləm. Və huzurlu olmadığı müddətcə, yəni utancağamsa və yaxud da çəkingənəmsə və yaxud da sözümü deyə bilmirəm, sözümü ifadə edə bilmirəmsə və s. öz qabığıma çəkilirəmsə, mənim uşağım
birinci uşağım, həmişə mənim həmişə qarşı qoyduğum tərəf olaraq doğulur. Aynur olaraq çox çəkingən biriyəmsə, mənim ilk uşağım adətən çəkingən olmur. Sözüm deyən, dalaşan, bəlkə əsəbi, çox hallarda əsəbi olur. Çünki sən əgər utancaqsansa və sənin əsəbi tərəfin varsa və sən əsəbi tərəfi və heç vaxt görmək istəmirsənsə, çünki sən əsəbi nə vaxt ifadə eləməyə çalışırsan və həmişə sənin başından basıblarsa, o onu sən də istər-istəməz insanlara xətirə dəyməmək üçün, insanları itirməmək üçün, deyək, onu əslində itəliyirsənsə, bax, bu çox dərindir. İnsanları qazanmaq üçün özünü itələyirsən. O özünü itələdiyin tərəf ilk uşaq olaraq qabağında hazırdır. Və onun həmişə səndən tələb elədiyi şey bilsən nə olacaq? Həqiqətən sən ona qulaq asmağı, yəni sən ona qulaq asmağı istəyəcək. Bura qədər problem yoxdur. Hətta nəyə görə problem yoxdur və bu bizim şansımıza işləyir. Çünki sən öz uşaqlarından, xüsusən ilk uşağın, özünü tanıyırsan. Amma valideyn olaraq əgər bundan xəbərsizsənsə, nə edirsən, sənin uşağın ümumiyyətlə hamıya qarşı gələndə, əsəbini ifadə etməyə çalışanda, sözün deməyə çalışanda, sən öz tərəfdə necə davranırsansa və yaxud da davranmışsansa uşaqdan da əvvəl, sən eyni şeyi, eyni hərəkəti, eyni münasibəti öz uşağına qarşı göstərirsən. Və problem də burada başlayır, bilirsən nəyə görə? Çünki sən öz tərəfdə bunu eləyəndə bir yerdə keçişdirə bilirsən, bir yerdə səs və həqiqətən də kəsib sakit oturub və nəyəsə qayna ola bilirsən, amma uşağın bunu eləmir. Çünki sənin uşağın başqa bir insandır, başqa bir fərddir. Nə qədər sənin tərəfini təmsil eləsə də, eyni zamanda sənin ayrıdır və sanki o sırf tərəf olaraq gəlsə belə fərdidir. İzah edə bildim. Və ona görə də sən özünə göstərdiyi münasibəti, öz tərəfinə göstərdiyi münasibəti, öz uşağına göstərəndə və sənin uşağın sənə bir növ cavab qaytaranda, özünü ifadə eləmək istəyəndə və s. və s. Burada artıq münaqişə qaçınılmazdır. Mən bu mövzu üzərindən, bu misal üzərindən əslində ifadə elədim. Amma məncə, mən bunu danışanda sən bu misalı öz məsələn üzərinə, deyək ki, çevirə bildin. Ümid edirəm ki, çevirə bildin. Və belə bir çox şey var. Müxtəlif insan tipləri, müxtəlif tərəflər, əslində müxtəlif travmalar nəticəsində və o travmalarda yarında müxtəlif tərəflər var, amma o tərəflər sonra bizim qarşımıza dikilir. Bunun ikinci bir hissəsi də var, hardadır. Okey, belə bir şey var deyirsə, amma mən bundan necə bir növ xeyir götürə bilərəm deyirsənsə, ən birincisi, uşağın həqiqətən də sənin tərəfin olduğun bil. Burada başqa bir mövzuya da toxunacaq, amma bu hissəsi izah eləyəndən sonra. Əslində, uşağın öz yolun gedəndə sən də heal olursan, yəni yaxşılaşırsan. Yəni, uşağın öz yolun getməyi əslində bir yerlərdə sənin tərəfin öz yolun getməyi səni yaxşılaşdırır. Sən də belə baxırsan ki, sən yaxşı hiss edirsən. Bu, bilsən nə vaxt olur? Məsələn, bayaqki misala qayıdaq, öz mərkəzin yoxdur. Tutalım, mən bayaqki misal Aynurayam və mənim öz tərəfim yoxdur, öz mərkəzim yoxdur. Və mənim mərkəzim yoxdursa, mənim uşağım neyəcək, eləyəcəm, özünə mərkəz qurmağa çalışacaq. Öz ayaqları üstünə dayanan, sağlıqlı bir fərd olmağa çalışacaq. İlk başlarda bu məni çox qıcıqlandıracaq. Hətta şeyə fikir vermişsən, sən yaxşı hiss edirsən, amma sənin valideyn sənə qarşı çıxır. Hətta sənin yaxşı olmağa rəğmən. Çünki bunun da səbəbi var, çünki əslində onun içində nə vaxtsa bir tərəflər doğrudan da fərd olmağa çalışanda, digər tərəflər qoymamışdı ki, bunun da səbəbləri var. Nə bilim, fərd olmağa pis baxa bilər, fərd olsa ətrafındakilərin itirəcəyini düşünə bilər və s. və s. Nəticəsində sənə də elə davranır valideyn və yaxud da sən uşaq belə davranırsan. Və bir müddətdən sonra, tutalım ki, sənin uşağının aranda problemlər oldu, uşağın getdi, öz həyatını qurdu və s. və s. Sən bir yerdən sonra baxacaqsın ki, uşağın sənin elədiyin, eləmək istədiyin, amma heç vaxt eləyə bilmədiyin müxtəlif səbəblərdən şeyləri eləyib. Və məncə sadəcə bunu deməmə belə ehtiyac yoxdur. Yəni, özünü bu misalda, bu valideynin yerinə qoy və özün düşün, özün fikirləş, bu səni necə hissələtdirər? Bu həqiqətən səni necə hissələtdirər? Bunu müxtəlif misallar və müxtəlif hisslər üzərinə izah edə bilərsən, yaşaya bilərsən və s. Gələk məsələnin ikinci tərəfinə. Bir dənə tərəf arasında hansın birinci izah edeyim? Okey, mən bu qisimdə həmişə birinci uşaq, birinci uşaq deyirdim, tamam? Amma insan təkcə bir dənə uşaqdan olmur axı, yəni bir neçə uşaq ola bilər, nə bilim, 4-5 uşaq ola bilər, 2 uşaq ola bilər. Birinci uşaq həmişə özümüzdə ən aralı saxladığımız tərəfdir.
özümüzlə heç vaxt baş eləyə bilmədiyimiz tərəfdir. İkinci uşaqlar isə bizim başqa tərəflərimizi götürür. Başqa bir səni götürərək doğurlar. Tutalım ki, yenə də bayaqki misala gələcəm. Sənin mərkəzin yoxdursa, birinci uşağın sənin sırf mərkəzini axtarmaq üzərə doğulan bir uşaq, bir fərd olursa, bir insan olursa, sənin ikinci uşağın sənin normal halıvı, normal dediyim həmişəki halıvı yansıdan bir fərd olaraq doğulur. Elə sənin kimi utancaq olur. Sənin kimi deyirəm, çünki sənin üzdə olan tərəfi götürür. Ki bu da onun nəslində yoxdur ki, o özü o utancaqlıqdan necə çıxacaq? Və bu nə deməkdir? Bu o deməkdir ki, elə buradan da mənim əslində getmək istədiyim digər bir mövzuya çıxış eləyirik. Bu da nədir? Bu odur ki, sən düşünmə ki, sən sadəcə bu ailəyə doğuldun və salam. Sən düşünmə ki, bu təsadüfdür. Çünki təsadüf deyə şey ümumiyyətlə yoxdur. Sənin dinin, sənin dilin, sənin irqin, sənin milliyyətin, sənin doğulduğun ölkə, sən əslində niyə məhz bu şəraitdə doğulmuşsan? Bu çox önəm daşıyır. Mən bunun arxa fonuna hələ ki getmək istəmirəm ki, əslində nələr baş verir ki, bu reallığa doğulursan, amma ruh reallığın həmişə seçir. Ruh heç vaxt ölmür. Və sən bilirsən də, sən hazır ki, sən olaraq ruh və insan tərəflərindən ibarətsən. İnsan tərəfləri heç ortadadır, amma ruh tərəfin o səndən də ötə bir şeydir. Hani indiki insan tərəfindən də ötə bir şeydir və o həmişə öz reallığını seçir, lap əvvəldən seçir. Çünki onu genişlənmək lazımdır. Kainat həmişə öz-özün yenidən və yenidən və yenidən yaradır. Kainat əslində öz-özünü tanıyır, elə bizdə. Sən niyə məhz bu ailəni seçmişsən? Çünki sən də sual yarana bilərkən ki, mən nəyə görə bu tərəf olaraq doğulmuşam, deyək ki, bu ailəyə, bu şəraitə doğulmuşamsa. Çünki bu tərəf olaraq doğulmağın, elə bil ki, valideynlə iş birliyinə girirsən, başqa bir ruhla iş birliyinə girirsən kimi düşün. Çünki bu ailəyə doğulmağın sənə sərf eləyir. Hazır ki, hazırda öz emosional cəhətdən aşağı hiss edirsənsə, sən sual verə bilərsən ki, necə, niyə? Niyə bu mənə sərf eləsin? Amma insan ağlı ümumi o böyük picture deyirlər də, big picture, böyük şəkil görmək üçün çox balacadır. Əgər sən məntiqlə bir şey həll eləməyə çalışırsansa, əmin ol ki, ən böyük məntiqsizlik elə nəyisə məntiqlə həll eləməyə çalışmaqdır. Çünki məntiq sənin bilgilərin, bax, bilgəliyin demirəm, bilgilərin əsasında formalaşır və sən nə qədər bilirsən ki? Ona görə də niyə məhz bu tərəf əsasında doğulmuşsan? Çünki sənə sərf eləyir. Çünki sən məhz bunu əslində təcrübə eləmək istəyirdin və deyək ki, sən də elə bir insan idin ki, sən öz mərkəzini tapmağa ehtiyacın var və elə bir reallığa doğulmuşsan ki, sənin bundan başqa yolun yoxdur. Sən mərkəzini ya tapacaqsan, ya da tapacaqsan. Tapmasan nə olacaq? Anavın, atavın, artıq hər kimdirsə, taliyin yaşayacaqsan və sonra Allah bilir nə olacaq. Bu qədər. Həqiqətən də heç bir yazı pozu olmadan, sadəcə kameran qabağına keçib, sanki kiminəsə danışıramış kimi, sanki kiməsə nəyisə izah edirəmmiş kimi bunu danışdım. Nəyə ən çox bilməyimi istəyərdim həqiqətən? Nə olub bilməyimi istəyərdim ki, hər şey sən düşündüyüm kimi deyil. Həmişə yenilik var və həmişə əslində hər şeyin səbəbi də var. Bu videonun qarşıma çıxmağının təsadüf olmadığı kimi, hətta bu video ilə bəzi şeyləri həzm elə. Çünki həzm eləmək həqiqətən ehtiyacım var. Həzm elə. Yəni, həm valideynvi, həm özvi. Bax gör, əgər övladsansa, bax gör valideynin hansı tərəfsən. Bax gör valideynin səni nəyə görə inkar eləyir. Ola bilsin ki, sən uşaq olaraq öz üzərində çox çalışmaq istəyən birisən. Bir çox yerlərə gəlib çatmaq istəyən birisən. Bax gör, sənin valideynin ümumiyyətlə hansı yerə çatıbmı? Söhbət fizikal buradan gedir. Misal olaraq. Və yaxud da sən deyək ki, bir valideynsən və öz uşağına bax. Öz uşağına baxanda nəyə görürsən? Daha doğrusu, kimi görürsən? Və bax gör, sən o kimliyə lap əvvəlində necə davranmışsan? Necə davranmışsan ki, qarşıva çıxıb? Əslində, niyə görmək istəmirdin? Niyə ignor edirdin? Nə idi məsələ? Belə, bu suallarla səni baş-başa buraxıram. Bunları bir düşün, bir həzm elə. Bugünün bu qədər. Özünə yaxşı bax, gözəl həyatlar.